Bakıda yetkinlik yaşına çatmayan şəxsin mobil telefonunu quldurluq yolu ilə əlindən alan şəxslər saxlanılıb. Paytaxtın Xətay rayonu ərazisində yetkinlik yaşına çatmayan bir nəfərə qarşı quldurluq edilib. Zərər çəkən şəxs Xətay rayon polis idarəsinə müraciət edərək bildirib ki, Məhəmməd Adi küçəsində yerləşən restoranlardan birinin qarşısında iki nəfər tanımadığı şəxs ona yaxınlaşıb. Daha sonra həmin şəxslər onu əllərində olan bıçaqla həyat və sağlamlığı üçün təhlükəli zorakılıq tətbiq edəcəyi ilə bağlı hədələyib. Vasfından aslında o kadar dayanmıştık. Uşaq yaxınlaşdı, burada market aradı, dedim binanın qabağında. Bir gecədə Vasif çıxartdı, 1 manat verdi ki, 2 dənə sual. Qaydanda dedi, telefonu alacağım, dedim, eləmə bir şey. Dedi, sən qarışma mənim işimə, qarışma. Mən çəkildim qırağa. Bunlar qol boyun çıxdılar, getdilər binanın qabağına. Mən də getdim taksi tutub gələndə, Vasif kasada gəldi, otdu maşını, taksiyə çıxdı, getdi. Məlumat daxil olan kimi Xətay rayon polis idarəsinin cinayət axtarış şöbəsinin və 36-cı polis bölməsinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Həmin ünvanda zəruri əməliyyat istintaq hərəkətləri icra edilib. Həyata keçirilən təxirəsalınmaz axtarış tədbirləri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Vasif Əliyev və İlham Həsənov saxlanılaraq istintaqa təqdim ediliblər. Hər iki şəxs ifadələrində törətdikləri cinayət əməlini etiraf ediblər. Qeyd edək ki, zərər çəkənə xüsus mobil telefon saxlanılan şəxslərin üzərindən aşkar olunaraq maddi sübut kimi götürülüb. Faktla bağlı Xətay rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir.